Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Dumanlı dağların başında durdum, dumanan özümə bir xeymə buldum. Dumanlı dağların başında durdum, dumanan özümə bir xeymə buldum. Keçdi xəyalımdan öz gözə yoldu, dumanlar başında duman göründü, duman göründü. Keçdi xəyalımdan öz gözə yoldu, dumanlar başında dastana döndü, dastana döndü. Xəzərdən izi tək beş günə dostum, Kazakan bizi tek beş günle tostum, kulyalar içinde sanki bir uçtum. Keşke hayalından öz güzel yurdu, dumanlar başında dastana döndü, dastana döndü. Keşke hayalından öz güzel yurdu, dumanlar başında dumanlar döndü. Savaşda Azərbaycana məğlub olan Ermənistanın təbliğat maşını son günlər Azərbaycan əleyhinə yeni bir kampaniyaya başlayıb. Rusiyanın onları meydanda tək buraxdıqlarını iddia edir və xüsusən də xristiyan namilini qabardaraq digər ölkələrdən dəstək istəyirlər. Bəs Ermənistanın bu iddiaları nə dərəcədə əsaslıdır? Yeni Sabahas xəbər verir ki, bu haqda danışan Ədalət Partiyasının sədrinin müavini Strateq Az saytının baş redaktoru Elxan Şükürlü hesab edir ki, ermənilərin bu iddiaları əsassız. Çünki müharibəyə ilk olaraq məhz Ermənistan tərəfi, Paşinyan hökuməti başlayıb. Paşinyan özündən əvvəlki hakimiyyətlərin işğal etdiyi ərazilərimizi hüquqi baxımdan da özünküləşdirmək istəyirdi. Bu savaşın ilk səbəbi Ermənistanın işğalçı siyasəti ərazilərimizdəki terrorcu separatçı hərəkatı dəstəkləməsidir. Paşinyan verdiyi vədlərin əleyhinə olaraq özündən əvvəlki hakimiyyətlərin işğal etdiyi ərazilərimizi hüquqi baxımdan da özünküləşdirmək istəyirdi və bu səbəbdən açıq şəkildə danışıqları formatını əvvəllər razılaşdırılmış prinsipləri pozmaq xətti seçmişdi və xüsusən də son bir ildə bizi aşkar şəkildə hərbi əməliyyatlara başlamağa təhrik edirdi. Onlar savaş istəyirdi. Onu da aldılar. Ancaq nəticənin bu cür olacağını isə qətiyyən gözləmirdilər. Azərbaycan Respublikasında Zəfər Günü ilə bağlı Əmək Məcəlləsinə dəyişiklik edilir. Yeni Sabahas xəbər verir ki, bu barədə qanun layihəsi Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sabah video konferans formatında keçiriləcək iclasının gündəliyinə daxil edilib. Əmək Məcəlləsinə təklif edilən dəyişikliyə əsasən, hər il noyabrın 8-i Zəfər günü olacaq. Zəfər günü iş günü hesab olunmayan bayram günlərinə aid ediləcək. Qanun layihəsi Prezident İlham Əliyevin Azərbaycan Respublikasında Zəfər günü təsdiq edilməsi haqqında 3 dekabr 2020-ci il tarixli sərəncamından irəli gəlir. Həmçinin Əmək Məcəlləsində təklif edilən 106.1 maddəsinə əsasən, hər il sentyabrın 27-si Azərbaycan Respublikasının işğal altında olan torpaqlarının azad edilməsi uğrunda həlak olmuş şəhidlərin xatirəsini yad etmə günü Azərbaycan Respublikasında anım günü olacaq. Qeyd edək ki, qanun layihəsi Prezident İlham Əliyevin Azərbaycan Respublikasında anım günün təsdiq edilməsi haqqında 2 dekabr 2020-ci il tarixli sərəncamından irəli gəlir.
Pakistanın baş naziri İmran Xan vətəndaşlara, xüsusən də gənclərə təhsil vermək və ideal insan modeli göstərmək baxımından ölkədə türk seriallarının yayımlandığını açıqlayıb. Big.az Telegraf Koma istinadla xəbər verir ki, Pakistan baş naziri bu barədə yerli televiziya kanallarına müsahibəsində danışıb. Mobil telefonlardan qədərindən artıq istifadə gəncləri uçuruma aparır. Nəyəsə qadağan edə bilmərik, amma əvəzində xalqa faydalı olan alternativ variantlar tətbiq etmək olar. Elə bu səbəblə ölkədə Diriliş Ərtoğrul və Yunus Əmrə kimi türk serialları yayımlanır, İmran Xan söylüyüb. Baş nazir qeyd edib ki, Pakistanda da sözü gedən motivdə seriallar istehsal ediləcək. 1 dekabrdan PTV-də yayımlanan Yunus Əmrə serialını xüsusilə tövsiyə edirəm. Pakistanlı gənclər türk seriallarını izləyərək İslam tarixi və etikası haqqında məlumat əldə edə bilərlər. Nikol Xain damğasını üstündən atmaq üçün özünə bəraət qazandırır. Buna görə də kreslosundan bərk yapışıb. Azxəbər.com Virtual Az Orqa istinadən bildirir ki, bunu Ermənistanın keçmiş ədliyyə naziri Arpini Ovanisyan Facebook səhifəsində yazıb. Nikol özünü sağa və sola köpüklü hirs qusan xarici ölkə agentlərindən daha az müdafiə edir. İstəsəniz ona uğursuz, bacarıqsız, bisabat, psix deyin. O kefini pozmur, qalmaq şansının olmadığını bilir. İndi məsələləri sırf tarix naminə həll edir. Paşinyan tarixdə məğlub, uğursuzluq simvolu olaraq qalmağı qəbul edir, ancaq xain olaraq qalmaq istəmir. İndi vəzifəsindən bu problemi həll etmək üçün istifadə edir. Olmayacaq, heç bir nəticə verməyəcək deyə sabiq nazir vurğulayıb. İldən sonra Azərbaycanlılar tərəfindən Şuşada yeni il yolkası qurulub. Axşamaz xəbər verir ki, bununla bağlı sosial şəbəkələrdə foto paylaşılıb. Belə ki, hazırda Şuşada hərbi xidmətini davam etdirən hərbiçilərimizdən biri ərazidə qurulan bayram yolkasının yanında şəkil çəkdirib. Azərbaycan Respublikası ilə müvafiq razılıq əsasında Rusiya Federasiyası tərəfindən Xankəndinə çatdırılması məqsədi ilə göndərilən humanitar yük 2020-ci il dekabrın 6-sında Gəncə Beynəlxalq Hava Limanına çatdırılıb. Report xəbər verir ki, humanitar yardım müəyyən edilmiş Gəncə, Bərdə, Ağdam, Xankəndi marşrutu üzrə avtomobil yolu ilə yola düşüb. Valideyn məktəbə pul ödəməyə məcbur edilməməlidir, amma eyni zamanda valideynin məktəbə kömək etmək hüququ və səlahiyyəti var. Bu, həmişə o qədər də xoşa gəlməz hal kimi qiymətləndirilməməlidir. Axşamaz xəbər verir ki, bunu Təhsil Naziri Emin Əmrullayev məktəblərdə əlavə pulların yığılması ilə bağlı fikirlərə münasibət bildirərkən deyib. Nazir qeyd edib ki, adətən məktəblər hansısa məqsəd müəyyən edir, istər valideynlərə, istərsə də öz icmasına müraciət edir. Məsələn, biz idman meydançasını təmir etməliyik. Bunun üçün bizə 10.000 manat pul lazımdır. Artıq həmin məktəb istər valideynlərə, istər həmin icmada olan biznesə, istər məzunlarına, istərsə də idman sahəsindəki qeyri-hökumət təşkilatlarına müraciət edir. O pul toplanır, hesabat verilir və nəticə itibarilə idman meydançası təmir edilir. Bu, yeni terminologiyada fundraising adlandırılır. Hətta məktəb direktorlarına fundraising necə həyata keçirilir, bununla bağlı təlimlər keçirilir. Bizim kontekstdə ana prinsip bu olmalıdır ki, hər hansı valideyn məktəbə pul ödəməyə məcbur edilməməlidir. Bu səhvdir. Hər il buna görə bir neçə direktor işindən azad edilir. Ermənistan lideri Əliyevlə Ərdoğan Ermənistan ərazisindən yol çəkiləcəyi barədə danışarkən cavab verməyə cəsarət etmir. Telegraf.com xəbər verir ki, bunu Ermənistan Milli Təhlükəsizlik Xidmətinin keçmiş rəisi General Artur Vanetisyan deyib. Nikol Paşinyanın artıq gücü yoxdur. Ermənistan onun alternativi olmayan qərarları üzündən bölündü.
Bugün dünyada özünə inanan bir hökumətimiz yoxdur. Çünki öz dövlətini təslim edən hökumət digər dövlətlərin hörmətini qazana bilmir. Vanetisyan qeyd edib. Onun sözlərinə görə, müharibədəki məğlubiyyətin əsas səbəblərindən biri Rusiya ilə münasibətlərin biabırçı vəziyyətidir. Hərçənd ki, Nikol Paşinyan təkcə Rusiya ilə yox, Ermənistanın istisnasız olaraq bütün geosiyasi mərkəzlərdə münasibətlərini korlayıb. Paşinyan Rusiya, Avropa, ABŞ, Çin və Ərəb dünyasında ciddi qəbul edilmədi. Paşinyan Ermənistanı xarici dünyadan təcrid etmək siyasətini həyata keçirdi. Nəticədə beynəlxalq münasibətlər subyektindən bir obyektə çevrildik. Ermənistan lideri Əliyev ilə Ərdoğan Ermənistan ərazisinə yol çəkiləcəyi barədə danışarkən cavab verməyə cəsarət etmir. Azərbaycanda tükürpədici hadisə baş verib. Oxu24.com xəbər verir ki, 44 günlük müharibədə itkin düşən əskər komandirin yuxusuna girib. Vasif Abıyev yuxuda komandirə bildirib ki, o yatdığı yerdə üşüyür, onu oradan götürsün. Komandiri yuxuda əskərin dediyi yerə gedib. Orada əskərin şəhid olduğunu görüb və onu ərazidən götürüb. Yaşlı şəhid Gizir Xudayar Yusifzadənin ifasında vətən yaxşıdır mahnısı günlərdir ki, sosial şəbəkələrdə ən çox izlənən videodur. Azərbaycanın xalq artisti, şərəf, şöhrət və istiqlal ordeninin laureatı Əlibaba Məmmədov mahnının müəllifi kimi ölkə ağzı özəl açıqlama verib. Ustad xanəndə bildirib ki, mahnının Xudayarın adı ilə adlandırılması ilə bağlı heç bir qəbahət görmür. Bu mahnı 60 ilin mahnısıdır. Bu vaxta qədər necə adlandırılıbsa, elə də qalmalıdır. Amma mənim üçün təvafütü yoxdur. 100-dən artıq mahnım var. Necə istəyirlər, adlandırsınlar. O bizim üçün canını, qanını verib. Hamımız ona borcluyuq. Dekabrın 10-da keçiriləcək vətən müharibəsində qələbəyə həsr olunmuş hərbi parada hazırlıq məşqləri davam edir. Bu barədə Baku VS Müdafiə Nazirliyindən məlumat verilib. Azadlıq meydanında keçiriləcək hərbi paradda 3000 nəfərdən artıq şəxsi heyət, 150 ədək hərbi texnika, o cümlədən silahlanmaya yeni qəbul edilmiş müasir hərbi texnika, raket və artilleriya qurğuları, hava hücumundan müdafiə sistemləri, eləcə də hərbi gəmi və katerlər nümayiş etdiriləcək. Paradda həmçinin vətən müharibəsi zamanı Azərbaycan ordusunun darmadağın etdiyi, düşməndən ələ keçirdiyi hərbi qənimətlərin bir qismi də nümayiş olunacaq.